Transsərhəd su ehtiyatlarının idarə olunması mövzusunda yeni yanaşmalar və əməkdaşlıq mexanizmləri yaradılır. Bu məsələnin həlli üçün regional əməkdaşlıq vacibdir. Bunu Bakı İqlim Fəaliyyəti Həftəsi çərçivəsində iqlim fəaliyyəti üçün tədqiqat və əməkdaşlığın sürətləndirilməsi mövzusunda keçirilən elmi konfransda Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev deyib. O həmçinin bildirib ki, ortaq təşəbbüslərin daha effektiv sinerji yarada biləcəyi istiqamətində qlobal və regional əməkdaşlıq mexanizmlərinin yaradılması yolları müzakirə olunur. İqlim dəyişiklikləri ilə mübarizədə beynəlxalq əməkdaşlıq müzakirələrin mərkəzidir. İqlim dəyişikliyi qlobal problem olduğu üçün ölkələr arası koordinasiyalı fəaliyyət tələb edir. Xüsusilə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyası əsasında əldə olunan razılaşmaların icrası, ölkələrin milli iqlim planlarının daha səmərəli reallaşdırılması yolları və qlobal səviyyədə ortaq iqlim məqsədlərinin irəlilədilməsi əsas istiqamətlərdən biridir. Təhsil iqlim dəyişmələrinin qarşısının alınması üçün həyata keçirilən tədbirlərin səmərəliliyin artırılması istiqamətində mühüm alətdir. Konfransda Elm və Təhsil Nazirliyinin müavini bildirib ki, təhsil və elmsiz bu problemi həll etmək mümkün deyil. Nazir müavini həmçinin qeyd edib ki, iqlim dəyişmələri və ətraf mühitlə bağlı ixtisaslara da diqqət yetirmək lazımdır. Bugün qəbul planına biz diqqət yetirsək, elə ixtisaslar var ki, misal üçün ekologiya mühəndisliyi, ekologiya, hidrometeorologiya mühəndisliyi, meşəçilik, bitki mühafizəsi, su bio ehtiyatları, akva bitki ixtisasları üzrə qəbul planı da artırılmışdır. Bu ixtisaslar üzrə bakalavr səviyyəsinə bu il 1700-ə yaxın tələbə qəbul olmuşdur. Magistratura səviyyəsində isə təxminən bu ixtisaslar üzrə qəbul olunanların sayı 380 nəfərə yaxındır. Bu da 2020-ci ilə nisbətən 61% artım deməkdir. Qeyd edək ki, Bakı İqlim Fəaliyyəti Həftəsi çərçivəsində keçirilən konfranslar qlobal iqlim mübarizəsində təcrübə, tədqiqat və əməkdaşlıq üçün imkanlar açacaq və COP29-a hazırlıq mərhələsində önəmli addım kimi diqqət çəkəcək.